Yenə Vasif Usta ilə mətbəxtdə. Bugün sizin üçün Azərbaycan milli mətbəxinə ən sevdiyim reseplərdən olan yüngül və diyetik lobya çığırtması. Yanında isə çiyələk kompotu öz rəngində, öz dadında. İki fərqli menyu, iki fərqli dad. Menyunuza lobya əlavə edin, lobya özü də pəhriz yeməklərindən sayılır. Yemək xəstəsi bugün saat 14:20-də ATV-də. Sponsor Oba Marketlər Şəbəkəsi.